hazırda ağır vəziyyətdə olan Tümendə yaşayan bir qızımız, bir balamız, uşaqlarından ayrı düşən bir ana var. Mənim qızım Tümen şəhərində yaşayır. Onun 5 dənə evladı var, alıblar əlindən. Qaynatası, qayını, yoldaşı alıb əlindən. Döyüblər, evdən qovlayıb çıxardıblar. Bunlar da, qızım da bir Rusun köməyi ilə gedib polis idarəsinə. Orada ərizə yazıb verib, sonra həkimə gedib, MRT-dən çıxıb, görübdürlər ki, başında şiş əmələ gəlib, şiş var. İndi uşaqları haradadır? Uşaqları yoldaşının yanındadır. Yəni, uşaqları vermir? Vermir. Dokumentini də alıblar əlinə, dokumentini də vermir. Vermir. Sənədi niyə vermir? Yaxşı, uşağı başa düşdü, istəmir onunla. Sənədini də vermir, nə bilim, Səbəb nədir sənədi vermir, xanım? Səbəb budur ki, yer çıxı gedir, hara gedirsən, gedir. Əgər bu adam uşaqları vermək istəmirsə, uşaqlar birinci Rus vətəndaşıdır, Rusiya vətəndaşıdır. Onsuz da sizin qızınızın, atasının izni olmadan onu bura gətirməsi mümkünsüz. Bir. İkinci, əgər qızınızdan canını qurtarmaq istəyirsə, qızınız dərindən canını qurtarmaq istəyirsə, buna sərf eləyir ki, sənətləri versin. Niyə sənətlər saxlanılıb? Səbəbi düzgün deyil. Düz deyirəm, vallahi ki, vermir, özləri acıqcan vermirlər. Bu səbahətdir ki, 2019-cu ildə mənə müraciət eləmişdi. Boşanmaq istədiyini, uşaqlarını əri tərəfindən, əlindən alındığını, verilmədiyini iddia edirdi. Və biz o zaman onu boşadıq. Düzdür, anacan? Mikrofon. Bəli, bəli. Boşadıq, uşaqlar da anaya verildi, sonra qızın niyə Tümenə qayıtdı, anacan? Tümenə 5-ci uşağa hamilə idi. Ay xanım, mən bunu boşamışdım, 5-ciyə harada qaldı? Yəni, barışdılar, aliment vermədi. Heç bu barışmadan da mənim xəbərim yox idi. Günlərin bir günündə baxdım ki, mənə bir WhatsApp-dan mesaj gəldi ki, mənə kömək eləyin, təcili bura adam göndərin, məni çəksin. Səbahət xanım, səni mən 2019-cu ildə xilas eləmişdim. Təkrar niyə gedib özüb o bəlaya saldın? Özürsünüz, valla özürsünüz. İnandım, allandım mən. Yəni, tövbələdi, mən yola gətirdim. Xanım. Buyurur ki, məni döydü, qovladım, getdim ki... Döyüb qovalayıb, səni uşaqları əlindən alıb. Gəlib burada qardaşım üstünə bıçaq çəkir, günüzün qardaşı. Bıçaq çəkir üstünə, üstünə yürür, mən vəzim dağıdacam deyir, mənə sənəcək verdiyinə görə. Çıxardım, gerirdim, sikəsin. Yaxşı, sənin sənətlərini niyə götürübdü bu? Bilmirəm. Bilmirəm.